Azərbaycanda rəqəmsal bazarların çox sayda istifadəçisi var və son 2 ildə bu say daha çox artıb. Bu sahədə ölkədə ən böyük pay Türkiyənin Trendyol platformasına məxsusdur. Reporta istinadən xəbər veririk ki, bunu İqtisadiyyat Nazirliyi yanında Antihisar və İstehlak Bazarlarına Nəzarət Dövlət Xidmətinin Haqsız Rəqabət və Reklam Qanunvericiliyinə Nəzarət Şöbəsinin baş məsləhətçisi Cavid Süleymanlı Heydər Əliyevin rəqabətə davamlı iqtisadiyyatın formalaşdırılmasında rolu mövzusunda elmi konferansda deyib. O qeyd edib ki, Trendyolun Azərbaycana məxsus, xüsusilə Türkiyə istehsalı olan məhsulların satışı ilə bağlı haqsız rəqabət ehtimalları rəqabət narahatlıqları yarada bilər. Bu yaxınlarda bu rəqabət narahatlıqları ilə bağlı İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının rəqabət jurnalında mənim və həmkarımın bir məqaləsi dərc olunmuşdu. Fərz edək ki, Trendyolda fəaliyyət göstərən hər hansı bir A subyektinin Bakıda da pərakəndə satış mağazası var və Trendyolda satılan həmin məhsul Bakıdakı mağazada da satılır. Bu mağazanın kirayə xərcləri, həmin məhsulun qiymətinin üzərinə gələn əlavə dəyər vergisi və gömrük rüsumları var. Təbii ki, Azərbaycan bazarındakı həmin pərakəndəçi Trendyoldakı qiymətlə rəqabət apara bilmir. Qeyd etdiyim məqalədə belə rəqabət narahatlıqlarının artacağı hallarda rəqabət orqanının hansı addımları atması barədə təkliflərim dərc edilmişdi. Təkliflər Trendyol və Azərbaycanı böyük həcmdə satış edən digər bazar yerlərinin ölkəmizdə nümayəndəliyinin açılması və Azərbaycanda ən çox satılan məhsulların 30-40%-nin burada stokunun mövcud olmasından bu məhsulların da qiymətinin digər pərakəndə ticarət obyektlərində olduğu kimi üzərinə gömrük vergisi gələrək formalaşmasından ibarət idi. Bu təkliflər həmin qeyd etdiyim jurnalda dərc edilib, amma hazırda bu barədə hökumətə verilmiş hər hansı təklif və ya aparılmış bir iş yoxdur. Bu sadəcə mənim və digər əməkdaşımızın mövqeyidir ki, yerli bazar subyektlərinin haqsız rəqabətlə qarşılaşmaması üçün biz hesab edirik ki, bu sahədə gələcəkdə müəyyən regulyativ tədbirlər aparılmaqla Azərbaycanda satış dövriyyəsi yuxarı olan xarici mənşəli platformanın yerli nümayəndəliyi açılsın. Amma bu məsələ hazırda müzakirə deyil. Bu yalnız bir beynəlxalq təcrübədir. Azərbaycanda bu sahədə rəqabət şərtləri intensivləşdikcə rəqabət orqanları alqoritm əsaslı rəqabəti öyrənməlidir. Ümumiyyətlə, rəqəmsal bazarların tənzimlənməsinin qarşısındakı ən böyük çətinlik odur ki, həm iqtisadiyyatı, həm rəqabəti, həm də alqoritmi bilən mütəxəssis azlığı var, deyə Cavid Süleymanlı bildirib.